Bunun canın sağ olsun. 9 tane jeton. Sağ ol qaqaş. Heç nə, başladıq qaqaş. Bugündən YouTube'a video çəkirik. Salam mələyəcim YouTube əhli. Bay İbrahimov, Sadamsı like edir. Əziz Neyman 9 tane jeton yolladı. Sağ olsun. 11 tane jeton. Sağ ol qaqaş. Nəsə, başlayırıq oyunumuza. Bir sonraki iş gününə deyə hazırsan deyə inşallah deyə yaxşı yuxu yuxlamsan. Əziz Qubalı, sağ ol qaqaş. Canın sağ olsun. İndi... Aslında bir tane burada bir şey koyacağım. Bir saniye burada ayarlarda bir şey belki değiştireyim. Orada. Herkes kaçışıyor söhbəti var idi. Herkes kaçışıyor. Evvel 10 jetona koymuştum. Jetonu azaldım. Jeton sayı azaldıq. Necə jeton koyaq? Orada bak. Geldi. Herkes kaçışıyor. Kim attı bu? Kim attı? Herkes kaçışıyor. Geldi. Ama göz dedim. Şahik sağ ol. Aziz Qubalı sağ ol. Bir de herkes kaçışıyor eləyim. Bu mırt da herkes kaçışıyor. O da böyle zaten eləyim. Keyfim açıyor. Koy bu minimum 6 jeton diyeceğim. 5 jeton. Yaxşı 5 jeton atanda koy herkes kaçışsın düğümden sonra. Mırt da şey. Haa başladı o. Mesela çorak düğümden ne çıxdı? Məktub çayatı. Aziz Qubalı Şahik sağ ol. Aziz Neyman sağ olun. Ha dün gecə... Dün deyi ülkeye girmemi engellemekte büyük bir hata ettin. Bu kimdir komutan? Deyin görək, eşim hastanede ağır durumdaydı ve ona destek olabilecek herhangi bir yakını yoktu. Bunu yanına bırakmayacağım. Ay kişi oğlu bu nedir? Artık polisliğe veda edebilirsin. Yüksek mevkilerde bana bu konuda seve seve yardımcı olacak dostlarım bulunuyor. Bu nedir? Bu bir söz şimdi. Ay kişi oğluma buradan bırakmadığım adamlardan biri. Məktub yollu idi ki, sən mənə buraxmadın, sənətlərim səhv idi, amma arvadım xəstəxanada idi. Aa, mən... Restoranı yağmur bastı, herkes kaçışıyor. Herkes kaçışıyor. Herkes kaçışıyor. Sağ ol, qaqaş Abbas ol, canın sağ olsun. Qüdrət sağ ol, qaqaş. Aa, nə idi adı? Şeydi, bir saniye havada bir şey de koyayım, üzülü sayı. Bu haber... Restoranda ləzzət edir o restoran işlerine. Düz de hədiyədə gəlir biraz da ona görə. Herkes, estağfurullah, estağfurullah, Mr. Bin yazana bak. Aa, bu cambalanı, mən arvadı xəstiydi ama sənətlər düzdə öyleydi. Bırakmamışdı, madümələ kişi oğlu. Kömrüyə mesaj yollu idi ki, mən yuxarıda dostanışlarım var. Sən polisliyin başını bırak. Gəl görək, gəl görək, bu cəmaat mə nələr yollu idi da kişi oğlu. Sür, sür, sür. Sür sən ol, qanqaradır. Bir nəcəm, kayd eləyirəm, kayd eləyirəm, bəli. Aa, lap mırt oldu ya. Baxaq görək. Qardaş, 30 yaş altı Acaristan vətəndaşlarını bırakmırıq. Bir de kırık camları olanı. Görək kimdir? Görək bu qardaş, bu nə tərdi bu maşını? Maşın maşallah, sap sağlamdır. At kimi maşını var. Salam mələyəcim, qaqaş. Bir dənə sənə doğru verəcəyirəm. Görək başımıza nə işə? Büyümləyim deyil, ölkə üçün deyil, əməlli başlı deyil, lazımlı şey var, sənətlər var əlimdə, partiya əlinə deyil göndərməyəm. Aa, nəyi dumadı, oşum, mənə deyil, bıraxarsan deyil, tez ol. Qaqaş, yaxşı, bıraxıram, narahatçılıq olma, bir deyəm, baxım, İqor Gerasimov, sənətlərin düz oldusa, bıraxacağım, İqor, qaqa. İqor Gerasimov, İqor Gerasimov, adın düz, İqor. Sən yaxşı oğlan oxşuysan. Haziran, vaxtı da düzdür. Sonra kardeş, pasport nömrə. Pasport nömrəsi de düzdür. Şəklə baxıma İqor, sən nəsə önəmli adam oxşuysan. Ölkədə üsyan var, ehtiyatlı olmaq lazımdır. Sənətdə vaxtında apar çatdır. Əlimdən gələn hər şeyi deyəcəm. Bittən şey olsa, Ceyvob böyüklərə sadadın da Milli Məclisdə sadadakı qaqaşı o biraz vəzifəsini artırsınlar. Yəni, mənə da görün baxım eləyərsən da, şəkilisən, bəli şəkiliyəm. Oyunun adı Kontrabat Polis. YouTube'da paylaşacağım akşamüstü. Bu bölüm olmasa da evvelden Cəhrox'da paylaşıram. Aa, Cambal Ofşun baxım görümü eləyersen burada boş yere bırakmıram sən. Yeç oğlansa. Konşimento. Baxım görüm bu yüklər nədir? Bir dənə yüklərə baxım qaqaşımı yerəm. Yani Dastoyn oğlan oxşuysan sən böyük yerlerden tanışlanasad var. Ama saman maman gətmirsən. Cambala bu nədir? Böyük yerdir. Samansat gətirsən. Ver görək, ver, ver, ver. Boşat, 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 kardeş. Boşat, boşat, boşat. Gömrüyə əməkdaşlarına aldatma olmaz. Yuxarıda tanışdan var deyə deyə gəlmirsən gömrüyə. Cambala. Deyən görək. Bu nədir? Yuxarıda tanışlara aparsan bu.
Qav isidən pilta milta içində deş nə yoxdur? Baxım görüm Səmət məni mə tapa, Cübrəsa tapa. Cambala bu nətə yuxarıda tanışlar var ki? Bu cübrə işinə qoydular. Radioaktiv maddə sat. Bu 100% nəsə soxuş gəlmək istəyirik bizə. Özdə elə şeylər gətirdi ki, heç bir işimizə yaramır, heç olmasa. Saman maman normal yeməkli bir şey gətirsə də. Götürədik özümüzə. Doldur ə, oranı doldur. Mən, ay qardaş, Maksimov, belim ağrıyı yüklə qaldıramıram. Bir də imkan varsa, yüklə də maşına. Red Dead için yox, qaqaş, bir oynamayacağım. Dəqiqin ki. Ələ, Allah canım, sağ eləsin, qaqaş, heç oğlansan. Baxaq görək, başqa sənətlərdə nə var? Biyolojik maddə, 2 dənə düz qazlı ocaq, 1 dənə düz gübrə, 5 dənə saman balyası. Saman balyasını cambala 7 dənə vurmuşsan, 3 dənə gətirmişsən axı. Ben görüm, hamısını yoxlamadıq ki. Ha, yox, düz gətirmişsən, düzdür, qardaş, düzdür. Baraca gömlükdə yüngül varı səhv oldu. Az qalsın, əllə ayaqlı geyirdin, üzürlü say. Elmin, sağ ol, qaqaş. Necəsən, müsal, yaxşıyam, sağ ol, qaqaş, xoş gəldiniz. Əşinə, sən sənətdən düz, az qalsın səhv yoxlayıb, sən öz saat girdirmişdik pulu. Da, problem yoxdur. İndi maşın o tipi, maşın o tipi, qəşəh maşındır, ləzətlidir, heç bir problem görünmür. Bilinir ki, sən dövlət əməkdaşsan, maşın köhnə maşındır, bir 50 il bundan qalma qabağın maşınıdır, saman daşıysan, cambala. Deyin görüm, anlara qalsın. Zil 57, bəli. Kayıt nömrəsi, maşının nömrəsi, PLS 8844 VL, düppədüz. Maşını o bir dənə ağırlığını da yoxlayacağım, qaqa görüm. Artıq əsihmallar daşımamsan ki. 5310 kilogram. 6230 kiloya qədər icazə var. Yayın indi daşmışam, qaqaş, xoş gəldiniz. İndi, kayıt nömrəsi, baxdıq, ağırlıq. İndi bir dənə sən, qaqa, sənətlərə də baxım, görüm sən sənətlərin düzdür. Sən Acaristandan gəlmisən. Acaristandan. Sənin sənədə o rəngi düppədüz. Düppədüz. Peçatında düppədüz. Elcan sağ ol qaqaş hədiyə görüm. Qoşqar Məmmədov sağ ol qaqaş. Yəni qoşqar. Tam balası. Ay tam balası. Allah verdi. Gördün rahatdır. Bu hədiyə atanda gəl. Qoşqar Məmmədov sağ ol qaqaş. Zakatala, sağ ol deyəcək. Nəsə, bu cambalan bu sənətdə əsadı düz çıxdı kişi. Maşında heç bir problem yoxdur ki. Biraz bunu tez burax ha. Cambala sonra geyər şikayət edər yuxarıdakılara. Çəkər o zivilə. Abralarda işini cizlətməyik ki, barda çoxdur, marda çoxdur. Hə, yox, bu dövrə təməkdaşdı. Bu elə-belə oğlanda ölür. Bir dənə düş qaqaş, üzürlü say. Baxın bir dənə bu da. Vay, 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 vay. Heç nə qaqaş xeyrisindən olsun. Motora da baxdıq. Yəni nəzərə alarsan mən inşallah ged ora böyüklərə dinə ki gör dastoynu bir dənə oğlan var idi gömlükdə bəlkə mənə qabağa çəkdi. Qaqaseldə nə bilim nə sağ ol qaqaş bu nə addır qaqaseldə qaqaşdı qızdı 023 sağ ol deyəcəyirəm. Baxın bir dənə təkərə təkərdə də iş nə yoxdur bu gömrə əməkdaşdı bunu təcili buraxmaq lazımdır. Qardaş sən sənətlərin də düz hər şeyin düz özün də yaraşıqlı oğlansan sənə buraxıram bu söhbətləri yaddan çıxartmayasan oldu. Peçatı vurdum. Get. Yani sənədin peçatında belə pis çıxmasın. Yazıq gedir. Get, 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 get. Göz daha buranı keçirim qaqaş. Canı o yerəm, yeç oğlansan. Xeyrisindən olsun. Ölkəyə xidmət edin, ancaq xidmət. Gəl, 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 görüm. Saxla, saxla gələk. Bu ölkəyə xidmət edəndə öl deyə buna biraz. Sərt davranacaq. Yevsey Sorokin. Yevsey Sorokin. Adın düz. Yevsey, sən sənətlərində deməli tarixlər də düz. Bitiş tarixin düz. Şəklə baxım Yevsey. Bəli, düz. Abi Polad sağdı, sağdı ha. Poladı çəkəndə. Deyir ki, biraz deyil, pul qazanmaq istəyirsən. Nə satırsan ha, cambala? Baxım görüm. 70 sadə vodka, 70 dollara satır ya. Sigaret qutusu var biraz. Patates çuvalı alım biraz. Bəlkə işimə yarayar, yoldaşlara zol deyərəm. Buna şeylə satır, sigaranı satır, qaçaq sigaranı zol deyəmirəm ha.
Gözdə görüm bu neçə alır. Tuvalet kağızı alır $10. Görüm abi depoda tuvalet kağızı daha var idi. Tuvalet kağızına baxın tez. Yəni baxa qiymətdən şey eləyə bilsək sataq keçsin. Oy bir saniyə. $2 baxa yə. Ay o yo bu tuvalet kağızı yaramadı qaqaş. O boyda şey elədik. Aşırım abran dayan. Patates çuvalı da aldım. Patates çuvalı almışam. Oy tuvalet kağızını buna satım. Gəlirəm qaqaş bir dənə tuvalet kağızım var idi depoda. İnanasan $1 almışam. Sağ $10 zollayacağım. Geyicek. Narad olma. Deyən çaşı sənə dolaz qalsın. Şey deyirdim vururdum. Gözlərə maşını o yoxlayacağım. Allah xeyirlisindən olsun qaqaş. 44 GP'mi sağ ol qaqaş. Ah sənə daha baxıram. Gələnə geyənə gömlükdə qoyuruq geyirik. Malla ucuzdan alırıq qardaş. Baxa qiymətdən satırıq. Cəmaat Allah da Allah da gə. Nə bilim ay qaqaş ziyana satıram inansan. Konuşma bu yüşündə satda nə var? Yüşa bir dənə baxım qardaş. Maşına şey sığdırmısan motorun var düzdür. Baxım görüm iki dənə orada sənət var abdan yazın. Fikir yoxdur sağa çox əziyyət verməyəcəm. Sən olsun ki. Yani bu maşından sən biraz dala düşümsən. Vəziyyətin kritikdir. Bilirəm kasıbçılıqdır. Boş savunma mavunma şey deyim. Narahat olma. Oyunun adı kontraband polis. Baxım görüm sənətlərə. 2 dənə şey, 7 dənə ondan düppədüz. Başqa nəyim var? Aracı o tipi, MiG 76, bəli. Mikro maşın o tipidəki düzdür qardaş, maşın o tipi düzdür. Bir dənə adına baxım görüm sənədlərlə düzdür bu nömrəsi. FSY0379HV, düz. Aa, bu da düz. Bir dənə ağırına da baxaq qardaş, yükləmirsən ey maşını. Hər yerinə, dağlına, qavağına 900 kilo tutub da kişinin oğlu. Bu qədər yük bu maşına artıq da öyle ITFC. Yekə oğlansan. 90 kilo hələ var. Problem yoxdursa. 90 kilo da şey eləmsən. Sağ ol qaqaş hədiyə görə dəncüm. Bir dənə ürək bir dənə də. Polat Sarıyev. Sağ ol qaqaş hədiyə görə. Qaqa bunun kompüteri. Tam deyəmir hə. Belə Steam adlı sayt var. Oradan yükləmək. O kompüteri oynarım. 44 GP'mi sağ ol qaqaş hədiyəcəm. Ha, indi bu cambalama bir dənə sənədlərin yoxlayaq. Bunun heç bir dənə pəncərəsində sınıq mınıq yoxdur ki, baxım yox. Pəncərədə, maşında bir yerdə sökük mökük heç yerdə yoxdur. Motor sat yerindədir, təzə düzəltdirmişəm deyir. Yımaqlığa sat da deyir, təzə deyir, yımaq sat yiyib gəlmişəm deyir. Pürrənci kafeydə qəşəng toxam deyir, polunu qaqaş. Xeyirli olsun, nuş olsun. Parfümlərdə əhdi parfümdən vuruf, Elvin Şahından əhdi parfümdən. Keyif ucuz qiymətdən parfümlə alıb, işlədirdi. Heç nə. Bu cambalanın heç bir yerində problem yoxdur. Bir dənə sənətlərinə də baxım. Acaristanlıdır. Peçatı. Peçatı da düz. Bu da düz. Qardaş, hər şey düzdür. Xeyirli olsun. Əhdi parfümün xəttinə sənə buraxıram. Çox incitməyəcəm. Gözlə bir dənə. Buyur. Onaylandı getdin. Rəvan 90 sağ ol hədiyəcəm. Buyur qardaş sənə də o ki. Ay zəhcə. Sür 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 tez ol sür gömlükdə iş var zəhcə. Əsiz gözləyin hə orada. Əh sürücü geri çevrilməli idi. Əsəf buraxdıq cambalan $200 da girdi bura. Əhdi əhdi. Əhdi sənə də o verdilər buraxdım $200 dəydi bizə. Deyən görüm rəis nə deyir. Qanlı yumruğa deyil, son zərbəni vuracaq uşaq. Agentlərimiz deyil, sərxoş ayı kafesində deyil, liderlərin tapıb doların üsyançılan. Məlumat daha deyil, veroq deyil, çək deyil, adamlarla bir yerdə olar, dərbə damilə, gözdə depodan silahları götürüm. Baltam maltam var. Silahlar lazımdır. Yava mava lazım ola bilər. Yava götürürəm üstündə. Bir dənə bundan. Bir dənə bundan götürdüm. Döyüşə gir. Oğa kişinin oğlu üstündə. Yava götürürəm. Nəsə. Bir dənə avtomatı çəkirdik. Bura tüfəngim hazır. O hazır. Bu hazır. O bir silahım var idi. Bir dənə qəşəng. O hanı yaraf? Winchester'ım. Kiməsə satdım getdi. O yaraf yoxsa? Üstündə də ha. Ay əhdi $200 getdi ay əhdi. Rəis də oradan zəhv çağırır ki.
Bu ölkədə üsyan edən müxalifətçilər var, olan liderini tutmuşuq, bu teröristlər satdılar. Cezdeyi getdim qaqaş. Cəyax cəyax ateş arda oldu, atışma cəyi. Cəyim görüm nə olur. Bay bay bay. Böyük əmir deyə ola bilsin ki vəzifəmiz adı qaldırdılar. Ədə dayanda ay qaqaş. Adam kimi sürdü ha. Cambala. Sür görək, sür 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 sür. Nə deyil, Ləman Kərim o, nəsə deyil. Nə idi ki? Qadirov, sağ ol qaqaş Qadirov. Qadirov edir. Yağmur bastı, hər kəs qaçışıyor. Hər kəs qaçışıyor. Hər kəs qaçışıyor. Oyunun adı kontraband polis. Ne, ceyrəm. Qaqaş Steam adlı platforma var, oradan yükləyirlər. Oyunun adı kontraband polis, kompüter proqramlarını oradan yükləyirlər. Pulla naf yükləyirsən. Steam, Steam adlı yazılır. Oyun platforması. Getdim ey qaqaş. Sür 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 sür. Avariya polisi vurdular. Ay, yenə bu maşından ya bilən şoferi. Özü deyirsən özümü buraxdım şoferdir. Cəyax çoraq ha, burada atışmasat baş verə. Bay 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 bay. Kafeydə deyə özü deyirlər. Bu kafeydə bir dəfə cinayət hadisəsi olmuşdu. Gözdə görürüm, gəldi möhtəşəm polis gəldi ha. Nə qəs olur? Oy oy oy, çuruşma da. Gözdə görürüm. Üsyançılar deyə hər yerdədir, deyə oladı. Cırıq-cırıq eləmə yox. Acaristan polisi burdadır. Gəldim. Ayda bomba özümü almamışdım ha. Deyin görüm. Ayda bombam var. 5 dənə bombam var. Deyin çırıq çırıq eləyəcəm bula. Abi nədir? Kamaz mamaz. Vurun vurun. Ədə balta. Kəş baltanı götürdüm. Gözdə görüm. Bomba hanı? Şey qoy bombi ilə dəyiş. Alasa qaqaş. Çəkdin ey. Oyda çırıq çırıq eləyirəm sən. Ləzzətdi. Təz aldım. Tüfəngi də vuraq tüfənglə. Cambala sniper adı ilə mə tüfəngi satdı, vinokulu yoxdur. $2,800 verdi öz dabını. Alasa. Ala. Bir dənə bomba. Ala kakaş. Alasa. Mənlikdi hamısı. Eşim məvranmaz. Ağıllı olun. Qaş qaş anlara qalsın vururlar. Bara bara bara. Nara açılıq yoxdur. Polada yox, polada ələki poladın yani ehtiyac yoxdur. Güllələn var. Hücum, hücum edin qaqaş, hücum. Gəlin, gəlin, ay polislər, gəlin. Gəlin sizi qabağa geyim, mən yavaş yavaş vuracağım ola. Geyik qabaqdan siz geyim, nəsə olsa siz olsun. Ma problem yoxdur qaqaş. Qoy zivilə çəkənsiz olun da. Dəf kimi yaşayıram da, neyirəm özümü. Qabağa sağaq. Ay, bura bir dənə bomba lazımdır ama. Oyun başarısız. Yoldaşlarından ayrıldım, boyoz. Yerə soxmayım ha. Dalda qala qala. Baş sizin mən. Gözdə görüm gəhərəm, Allah fəryadımıza kəssin. Yoldaşlarım elə bir alt dağına batırıqdılar cambalalar. Hücum eləməkdən. Hadi gəlin hücum edin də. Nə hanı bomba? Alasa! Oh, çırıq çırıq elədim ha. Vur Rövşən, sağ ol qaqaş hədiyəcək. Gəlin, gəlin, hücum. Bir yerdə hücum eləyək, bir yerdə. Ay qaqaş, bir yerdə, ay sizin. Allah fəryadımıza çatsın ha. Abi leş də kim saldı mənə qabağıma gəl. Vur da. Tam bələsi. Qoxdu mə. Ay tam bələsi. Qoşqar Məmməd o sağ ol qaqaş hədiyəcək. Aman. Səs qoymuşam. Dəyən görün. Polislər gəlirlər. Hücum, hücum.
Ay ay ay, ora ora çürük çürük radlar ha. Bizimkiler de bomba atır. Burası. Bunları cere avtomatla vurun. Anar sağ ol kardeş, marifle sağ olun, Celal sağ olun. Ne diyeceğim? Diyeceğim. Bomba bak işte. Alasa. Oy oy oy, çürük çürük. Kaçın ha. Tambalası. Ay tambalası. Allah verdi. Yerin rahattı he. E çedin ha, Allah verdi çedin. Polisler, çambalalar. Çedin görün. Tambalası. Ay tambalası. Allah verdi. Yerin rahattı he. Sağ ol anar kakaş, sağ ol. Celal sağ ol. Ben görün. Evet vurun da. Çet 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 çet. Hücum hücum. O çöpe aşağı orada. Cizlendi. Oraba. Vur da abi verdiği polat satan silahım ben. Andıra kalsın ha. Can balan tuşlu. Oraba oraba. Ay senin vurdun. Ay senin vurduğun mas. Tüfence. Sniperi ne diyeyim olsun. Can balan. Oraba. Ay senin çulla çatmır. Eğri vur. Bin okula eğridi can balan verdiği şeye. 2800 dolara silah sattı sniper adıyla. Tüfek çıxdı. Tüfek dəyiri de. Düz vurmur. Rahimov Life sağ ol hediye diyor. Gəlin, gəlin. Ha gəlin daha xiyarlar. Ay ay. Gəlirlər yenə. Sən deyə qoruyuruq deyə. Çözdüyün də qoruyayım mən. Qoruyayım mən həlliyəcəm. Hani silahı seçmir? Gəlin, gəlin. Vur, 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 kardeş, vur. Ayda, bu cüllə də qutaldı. Bu cüllə də qutaldı. Gözdə görüm. Alasa! Ala, çırıq, çırıq oldu, ne? Bir dənə qaldı. Ana, hardan vurlar? Polisə qarşı kuşlama, bir dənə. Gəlin da. Anı bu cüllələr müllələr var ablan üstündə. Qoy biraz cüllə götür ha. Ver görüm bunun üstündə nə var idi. Qradır görüm. Bunda da bu var. Abdaleşlər meşlər anı. Pıs sizin mənə cüllə müllə qalmadı. Harada da hara qaçdı o. Qoy ha bunu da götürüm. Götürəm mədə. Ay! Kıslı şaka kakaş kıradır. Koktu mu ya? Balta malta da var üstünde. Tabanca da var. Yani koya bunu da götür. Cambalıymış ha. Arda soğuz ha. Cülle mülle. Ver görüm ver cülle ver. Cülle cülle kakaş cülle. Ecelini. Acol çişol. Çocuğum ha bura. Arda sana. Üsyan ha. Ölçüye karşı. Üsyan sana. Oy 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 patladı. Muhalifət ha? Hüsyan müsyan eləmiş o zaman. Ver görüm ha külla mülla. Ənə günə düşdülər ha. Ara bir dərbə damı unutdular. Aşırım abran. Bay bay. Cizdi qapı. Vay cizdi qapı var imiş. Quruz bura sağ ol qaqaş ediyeceğim. TT anar sağ ol qaqaş. Yani sağ olsun. Ay bay. Rencura qayıb ulan lider anı. Hadi. Ya я знаю, что вы славится вас. Bildim ki sənə göndərəcəklər. Vay, çöp ol ya bax. Sən elə bilsən bir bizimdi inqilabımızı deyə dayandıracan ha. Utroshne Achtvarovna. Savaq saat 12-də di Igorajirov di və onunla bitindi. Premestie da historii. Bütün di onunla bir yerdə di bütün inqilabı gerçəkləşdirəcək. Diyena atma meniti andi. Sən deyib bizim inqilabımızı görməyəcən deyib. Çünki deyib seçim eləmirsən. Eyləmə. Eyləmə, əsl oca, eyləmə. Çambala. Alasan, ağıllı ol, xiyar. Yerə qoyaram şax damağından. Kimdə inqilab eləyən? Yaxşı qutaldıq, ha. Əziz ol, sağ ol, qaqaş ediyəcək. Partiyanın zəfəri Mikhail Garnin'in ölümündən sonra qanlı yumruq dağılır və bu çətə ilə bağlantısı olan hər kəsin yüzü
izi sürülüyor ve çalışma kamplarına kapatılıyor. Igor Azarov işçi sınıfı ülke dışında özgürleştirme planını gerçekleştiriyor. 16 Haziran 1900 yılında Büyük Kurtuluş Ordusu sınırları geçerek Cüneyd'deki kapitalistlerle savaş ilan ediyor. Kapitalistlerle muharebe ilanladı o. Igor Azarov bizim, yani bu kimdi? Boris Barankov. Günlerce süren işkenceler sonucunda Çeçen'in bütün eylemlerinin kanlı yumruk tarafından yönetildiğini itiraf ediyor. Son olarak ise karikatka bulunan polis üstündeki sorgu odasında ölüyor. Bunların başısını da o kadar dövmüş okçu ölüp diye. Boris Gorankov. Vay vay, bu kimdi? Grigori Belov. Abi canbalalar kimi de avladıysan hılas demiştim. Topladığı bilgilerin isyancı eylemcilerine karşı açılan davada anahtar rol oynadığı ortaya çıkıyor. Hizmete devam edemeyeceği için erkenden emekliliğe ayrılıyor. Mene mi bu yaraf? Bu kimdirse bu ölü diyor. Ben de öyle. Ben yaraşıklıydım biraz. Piotr Kafka başkente döndükten sonra kanlı yumrukun saklanma yerlerine yapılan saldırıların gerçekleştirilmesinde yardım eder. Ve bunun sonucu olarak devlet üstün hizmet madalyası ile ödüllendirilir. Bunlar kimde? Hamıya vazife verdiler. Cambala benden başka şimdi vazifesi yok deysen. Timur Korchenko bu bir söz şimdi. Şeyde var idi. Kafede adam öldürmüştü. Taş ocaklarında 40 yıl boyunca diye ağır şey oldu. Mahkum olundu. 84 yılında diye meydana gelen kamptaşı üsyan esasında yaralandı ve zorluklar hayatta kalır. Son olarak ülkeden kaçar ve gizli gizli tek başına yaşamaya devam eder. Asla devrinin düşüşünü kabullenmez. Kaka sen aralasan şaçılıyor. Gavrilov son cüllerini isyancılardan tamamen kurtulmayı umarak hapishanede getirir. 5 Haziran 1982 tarihinde kurşuna dizilerek öldürüldü. Bu da cetti. Ama bir şehir. Desen yaşayan adam kalmadı bu boyda şeyde. Bu da oyunu kuranlardandı ya. Kaşek oyun kutalı da kişi. Bu oyunu aslında bir defa da oynamak olar. Bir söz neter. Gelecekte oynayarak bu defa seçimlerini tersine seçerek da. Yani daha önce evvelki kimi seçmerek. Maraklı sohbet. Kaşek oynaydı. Uşu seçimlerimi tersine diyeceğim. Daha mesela bir diyeceğim ki, evvel o adamı tuturdumsa, evvel üsyancılara katılmadım da, şimdi bu defa üsyancılara katılara. Bu da oyunu kuranlar zor oynaydı, lezzetliydi. YouTube ehli, videonun like ile makadozdan çıkmasın.